İran neden ermənilərə köməkləyir? Çünki bilir ki, Şimali Azərbaycan müvəffəq olduqca biz Güneyli Azərbaycanlarda, biz Cənubli Azərbaycanlarda ruhlanacaq. Əslində İran dövləti ermənilərə köməkləməklə bizim ruhumuzu qırmaq istəyir. Bizim namusumuza hücumu qarşısında bizi geri oturtmaq istəyir. Güney Azərbaycan Milli Oyanış Hərəkatının üzvləri İran rejiminin ermənilərə dəstəyinin durdurulması üçün geniş miqyaslı mübarizəyə çağırışlara başlayıblar. Onlar milli heysiyyat, vətən millət uğrunda öz quzeyli qardaşlarını bütün dünyaya qarşı müdafiə etməyin zərri olduğunu bildiriblər. Buna görə də artıq Güney Azərbaycanın bütün böyük şəhərlərində Təbriz, Urmu, Ərdəbil, Zəncan, Tehranda oktyabr ayının 27-si saat 17:00-da Azərbaycana dəstək aksiyalarına qərar veriblər. Yaşasın Azərbaycan xalqı. Əziz millət, bir insanın ən böyük şərəfi, namusu, heysiyyəti birinci vətəndir. İkinci öz ailəmizdir. Qürurumuzdur. Bugün bizim vətənimizə, qürurumuza hücum var. Uşaqlarımızı topla, tankla, muşəklə vururlar. Ordumuza yaxın gələ bilmirlər. Onun üçün millətimizə hücum edirlər. Bu hücuma yardım edən İran dövlətidir. Rus dövlətidir. Azərbaycan prezidenti bunu dünənlər Rus kanalının özünə dedi ki, Ruslar onlara nə qədər kömək eləyirlər. Azərbaycan prezidenti dedi ki, sağ olsun, yenə də Ruslara təşəkkür edin ki, canınızı bir də qurtardı. Amma bu dəfə qurtarmamalı. Bizim vücudumuza, qürurumuza, varlığımıza hücum olur. İran nədən ermənilərə kömək eləyir? Çünki bilir ki, Şimali Azərbaycan müvəffəq olduqca biz Güneyli Azərbaycanlarda, biz Cənubli Azərbaycanlarda ruhlanacaq. Əslində İran dövləti ermənilərə kömək eləməklə bizim ruhumuzu qırmaq istəyir. Bizim namusumuza hücumu qarşısında bizi geri oturtmaq istəyir. Biz Güney Azərbaycanlılar tarixdə heç bir zaman cəbhədə yenilməmişik. Heç bir zaman. Masada, danışıqlarda, xoş sözlərdə uduzmuşuq. Bunun üçün də ayağa qalxıb, heysiyyətimizdən, varlığımızdan müdafiə etməliyik. Namusumuzu qorumalıyıq. Bugün o dığalar Şimali Azərbaycandakı cinayətlərini sabahları Rusun, Farsın köməyi ilə bizim əleyhimizə eləyəcəklər. Fikr eləməyin ki, biz sakit qalmalıyıq. Ayağa qalxmaq insani, vətəndaş, milli vəzifəmizdir. Durub etiraz etməliyik. Bir dəfə yox, iki dəfə yox, həmişə. Sosial mediyadan tutdu, şəbəkələrdən tutdu, meydanlarda, təzahüratlarda. Sakit qalmamalıyıq. Dünən ermənilər New York'da, Washington'da nə qədər təzahürat elədi. Sayıları var, təzahürat eləyirlər. Biz 30 milyon Azərbaycanlıyıq Cənubi Azərbaycanda, İranda. Biz onların istəmirik ki, heç kəs də demir ki, hamı qalxsın, qalxacaq. Amma insanlığını itirməyən, namusuna əhəmiyyət verən, vicdanına əhəmiyyət verən, heysiyyətini qorumaq istəyən, vətənini qorumaq istəyən kişi adam, kişi qadın ayağa qalxıb durub təzahürat eləməlidir, etiraz eləməlidir. Və bunun üçün də təşkilatlarımız, millətimiz, şəxsiyyətlərimiz əl-ələ verib bir təzahürat elan eləməlidir. Birini yox, çoxunu. Bugün bizim başımıza bomba düşürsə, biz sakit qalmamalıyıq. Orada bir ana, bir əskərin, bir evladı şəhid olur. Bilirsiniz, generala üst tutub nə deyirdi? Deyirdi ki, mən oğluma ağlamayacağım. Əgər torpaqlarımız azad olmasa, ağlamayacağım. Amma torpaqlarımız azad olmasa, bu dərd həmişə məni yandıracaq. Heyf olsun oğluma deyəcəm. Biz
biz o ananın səsinə qalxmalıyıq. Dünən mən bir video, bir şəkil gördüm. Təzə nişanlı, cavan qız, şəhid nişanlısının bilmirəm hansı sosial şəbəkə idi, şəkilini qoymuşdu. Gözlə məni deyirdi. Cənnətdə qovuşacam sənə. Ağlamıram. Vətənimin iftixarı, fəxri. Bu millətin qarşısında Ermənistan uduzacaq. Biz də qalxıb heysiyyətimizdən, Təbrizdə, Urmiyədə heysiyyətimizi qorumalıyıq. Ərdəbildə, hər yerdə, hər yerdə. Bu mollaların yalandan fırıldaqlarına inanmayın. Dildə ayrı söz deyirlər, əməldə Ermənistana kömək eləyirlər. Mən həyəcanımdan ehtiyatlanmışam. Qururumdan məğrur olmuşam. Azərbaycan ordusunun bu gəlişməsinə, bu qədər müvəffəq olmasına. Tək başına Azərbaycan həm Rusla, həm Farsla, həm Ermənistanla savaşır və qabağa gedir. Biz də qalxmalıyıq. Hamımız.